Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Moskvada mayın 18-də saxlanılan jurnalist Fuad Abbasov mayın 28-də deportasiya olunacağını, lakin hələlik bilet alınmadığını deyib. Müsahibə verən Fuad Abbasov onu da bildirib ki, həm saxlanılan zaman, həm də polis məntəqəsində onunla kobud davranıblar. Hazırda Moskva vilayətinin Karalyova şəhərindəki miqrantlar üçün xüsusi saxlanma məntəqəsində saxlanılan Fuad Abbasov müsahibəsində deyib ki, baş verən hadisələr ermənilərin çoxdankı arzularının yerinə yetməsidir və ermənilərin bu arzusunun yerinə yetməsini bəzi həm yerlərimiz arasında da bayram kimi qeyd edənlər var. Saxlanılmağı barədə danışan jurnalist bildirib ki, mayın 16-da səhər 11 radələrində evdən çörək almaq üçün çıxan zaman 3 nəfər mülki geyimdə şəxs onu saxlayıb. Stat: Heç bir xəbərdarlıq etmədən mənə hücum çəkdilər. Mən onların basqın elədiyini sandım, müqavimət göstərdim. Məncə, hər kəsin reaksiyası belə olardı. Onlar 3 nəfər, mən isə tək. Onların əlindən çıxıb özümü bayra atdım və polis çağırın deyə qışqırdım. Onda bir nəfər kostyumda olan şəxs gəldi və polis olduqlarını, məni saxlayanların da onların əməkdaşı olduğunu bildirdi. Həm saxlayanda, həm də polis məntəqəsində mənimlə kobud davrandılar. Statın sonu. Fuad Abbasov bildirib ki, imzalamaq üçün təqdim edilən sənəddə onun Rusiyada yaşamaq üçün icazəsi ləğv olunub. Fuad Abbasovun sözlərinə görə xüsusi saxlanma məntəqəsində 5 gün yanı heç kəsi buraxmayıblar. Zəng etməyə də icazə verməyiblər. Yalnız mayın 21-də telefonla danışmağa icazə veriblər. Fuad Abbasov qeyd edib ki, o Rusiyaya gələn zaman ona stop qoyulmayıb. Milli zəmində ədavəti qızışdırmaq ittihamına gəldikdə isə jurnalist deyib ki, bu müddətdə ona bir kəlmə də olsun bu haqda heç nə deyilməyib. Mayın 24-də Zaqatalanın bir qrup polis əməkdaşının Müsavat Partiyasının başqanı Arif Hacılının rayondakı ata yurduna getdiyi deyilir. Polislər Zaqatalada Müsavat Partiyasının yerli təşkilatının iclasının planlaşdırıldığını və buna imkan verilməyəcəyini bildiriblər. Müsavat başqanı Arif Hacılın məsələyə münasibət bildirərkən deyib ki, hökumət gördükləri işdən narahat olduğu üçün onun ailəsinə təzyiq edir. Mayın 24-də Zaqatalanın bir qrup polis əməkdaşının Müsavat Partiyasının başqanı Arif Hacılının rayondakı ata yurduna getdiyi deyilir. Polislər qonşulardan Vaqif Hacıbəyli və Mustafa Hacıbəylinin harada olduğunu soruşublar. Onlara hər ikisinin Bakıda olduğu söylənəndən sonra polislər Zaqatalada Müsavat Partiyasının yerli təşkilatının iclasının planlaşdırıldığını və buna imkan verilməyəcəyini bildiriblər. Müsavat Partiyasının başqanı Arif Hacılı mayın 25-də Zaqatalada partiyanın yerli təşkilatının iclasının planlaşdırdığını təsdiqləyib. O, polisin hərəkətinin qanunsuz və konstitusiyaya zidd olduğunu deyib. Stat: Biz yerli hakimiyyət orqanlarının narahatlıq keçirdiyi haqda məlumat almışdıq. Ona görə toplantını Mustafa Hacıbəylinin evində keçirməyi qərarlaşdırdıq. Toplantı sabah keçirilməli olduğu halda bugündən ata yurduma polis basqını olub. İclas keçirilsə qarşı durma olacağını və buna imkan verilməyəcəyini deyiblər. Baş verənlər qanunsuzdur, çünki yerli təşkilatın hər hansı toplantısı haqda hökumət strukturlarına məlumat verməyə borclu deyilik. Statın sonu. Mövzunu davam etdirək. Bugün mayın 25-də Zaqatala rayonunda Müsavat Partiyası Zaqatala rayon təşkilatının növbəti qurultaya hazırlıq konfrasının keçirilməsinə polis kobud şəkildə müdaxilə edib və tədbir baş tutmayıb. Bu haqda məlumat verən Müsavat Partiyası Mərkəzi Aparatının rəhbəri Gülağa Aslanlı bildirib ki, heç yerdə bu cür kobud polis müdaxiləsi ilə üzləşməyib. Mayın 25-də Zaqatala rayonunda Müsavat Partiyası Zaqatala rayon təşkilatının növbəti qurultaya hazırlıq konfransının keçirilməsinə polis kobud şəkildə müdaxilə edib və tədbir baş tutmayıb. Bu haqda Zaqatalada olan Müsavat Partiyası Mərkəzi Aparatının rəhbəri Gülağa Aslanlı xəbər verib. Gülağa Aslanlı deyib ki, konfrans Müsavat Partiyasının sədri Arif Hacılının Tala kəndindəki ata evində keçirilməli idi. Rayon polis şöbəsinin rəisi istisna olmaqla 20 nəfərə qədər polis həyətə daxil olub və onlara bildiriblər ki, rayon icra hakimiyyətindən icazə alınmadığına görə konfransın keçirilməsinə icazə verilməyəcək. Polislərə bu tələbin qanunda və ya konstitusiyada nəzərdə tutulmadığını, ona görə də qanunsuz tələb olduğu deyilsə də polislər tədbirin keçirilməsinə imkan verməyiblər. Gülağa Aslanlı deyib ki, müxtəlif rayonlarda polis müdaxiləsi ilə üzləşiblər, amma Zaqatalada'dakı kimi kobud müdaxilə heç yerdə baş verməyib. Onun sözlərinə görə tədbirin baş tutmamasını baxmayaraq, polis nəfərləri hətta Zaqatalada oturub çay içib çörək yeməyi də onlara imkan verməyiblər. Xatırladaq ki, Müsavat Partiyası 9-cu qurultaya hazırlaşır. Bununla əlaqədar nümayəndələrin seçilməsi ilə bağlı rayon təşkilatının konfransları keçirilir.
Azərbaycan Henrikh Mxitryanın təhlükəsizliyinə tam zəmanət verib. Bu barədə bütün sənədlər UEFA-ya və futbolçunun özünə göndərilib. Bundan artıq nə etməliyik? Onun dalıca F-16 qırıcılarının müşayiəti ilə şəxsi təyyarəmi göndərək. Bu sözləri Gənclər və İdman Naziri Azad Rəhimov müsahibəsində Arsenal klubunun futbolçusu Henrikh Mxitryanın Bakıya gəlmək istəməməsini şərh edərkən deyib. Azərbaycan Bakıda olacağı müddətdə Arsenal klubunun futbolçusu Henrikh Mxitryanın təhlükəsizliyinə tam zəmanət verir. Bu haqda Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimov müsahibəsində deyib. Nazir Azərbaycanın bütün mümkün zəmanətləri verdiyini vurgulayıb. Stat. Başqa nə etməliyik ki, dalıca F-16 qırıcılarının müşayiəti ilə şəxsi təyyarəmi göndərməliyik? Bundan başqa nə edə bilərik axı, deyə nazir bildirib. Azad Rəhimov Mxitryanın Bakıya gələcəyi təqdirdə təhlükəsizliyin tam təmin olunacağı ilə bağlı bütün sənədlərin həm UEFA, həm də futbolçunun çıxış etdiyi Arsenal futbol klubuna göndərildiyini diqqətə çatdırıb. O həmçinin qeyd edib ki, Mxitryana şəxsən təhlükəsizliyi ilə bağlı zəmanətlərin çatdırılması üçün onun Azərbaycan səfirliyi ilə əlaqə yaratması təklif edilsə də, futbolçu müraciət etməyib. Bakıya gəlmək istəyən digər erməni əsilli futbol azarkeşlərinə gəlincə, nazir Azərbaycanın heç vaxt azarkeşlərin ölkədə keçirilən beynəlxalq miqyaslı idman tədbirlərində iştirakına əngəl yaratmadığını dilə gətirib. Erməni əsilli istənilən şəxs Azərbaycana viza almaq üçün sorğu göndərə bilər, deyə o əlavə edib. UEFA prezidenti Aleksandr Çeferin məsələyə münasibət bildirərkən deyib ki, Mxitryanın Bakıya getmək istəməməsi onun öz işidir. Azərbaycan oyunçunun təhlükəsizliyinə təminat vermişdi. Azərbaycan prezidenti İlham Əliyev mədəniyyət xadimlərinə fəxri adların verilməsi haqqında sərəncam imzalayıb. Təltif edilən mədəniyyət xadimləri arasında Vahid Əziz, Ramiz Rövşən və Musa Yaqubun da adı var. Onlar xalq şairi fəxri adına layiq görülüblər. Ermənistanın Xarici İşlər Naziri Zöhrə Mnatsakanyanın Rusiyalı həmkarı Sergey Lavrovla telefon danışığından sonra halı pisləşib. Hətta nazirliyə təcili tibbi yardım da çağırılıb. Danışığın detalları haqda hələ ki məlumat verilmir. Ermənistanın Xarici İşlər Naziri Zöhrə Mnatsakanyanın Rusiyalı həmkarı Sergey Lavrovla telefon danışığından sonra arterial təzyiqi qalxıb. Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verilir ki, ötən həftə Zöhrə Mnatsakanyan iş yerində özünü pis hiss edib. Ermənistanın Xarici İşlər Nazirliyinə təcili tibbi yardım çağırılıb. Həkimlər onun arterial təzyiqinin birdən artdığını müəyyən ediblər. Xarici İşlər Nazirliyindən olan mənbə təsdiqləyib ki, Zöhrə Mnatsakanyanın təşəbbüsü ilə Rusiyalı həmkarı Sergey Lavrov arasında telefon danışığı olub. Danışıq çox çətin və ağır keçib. Telefon danışığının detalları hələ ki məlum deyil. Bununla belə danışığın Ermənistanlı nazir üçün arzu edilməz istiqamətdə keçdiyi göz önündədir, deyə məlumatda bildirilir. Serj Sarkisyan bir neçə gün əvvəl zaminə buraxılan Ermənistanın keçmiş prezidenti Robert Köçəryanla gizli görüşüb. Görüşdə məqsəd Nikol Paşinyan hakimiyyətinə qarşı birgə mübarizənin gələcək planlarını müzakirə etmək olub. Serj Sarkisyan bir neçə gün əvvəl zaminə buraxılan Ermənistanın keçmiş prezidenti Robert Köçəryanla gizli görüşüb. Bu iddia ilə yerli Qrapark qəzeti çıxış edib. Nəşrin yazdığına əsasən sabiq prezidentlərin görüşməsində məqsəd onların Nikol Paşinyan hakimiyyətinə qarşı birgə mübarizəsinin gələcək planlarını müzakirə etməkdir. Son günlər Ermənistanın keçmiş hakim partiyasının ofisində fəallıq müşahidə olunur. Partiyanın sədri Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan gecə saatlarına qədər ofisdə oturub və partiyadaşlarını qəbul edib. Həbsdə olan Baku Press az saytının baş redaktoru Şəfəq Ağacan mayın 23-də acılıq aksiyasını dayandırıb. Bu barədə onun bacısı Günay Ağabalayeva danışıb. Həbsdə olan Baku Press az saytının baş redaktoru Şəfəq Ağacan mayın 23-də acılıq aksiyasını dayandırıb. Bu barədə onun bacısı Günay Ağabalayeva danışıb. Günay Ağabalayeva bildirib ki, bacısı səhər saat 10:30-da acılıq aksiyasını dayandırıb, səbəb səhhəti ilə bağlıdır. Stat. Şəfəqin ürəyində problemlər var, hətta komaya düşüb, kənardan həkim gətirilib. Hazırda səhhəti normallaşıb. Statın sonu. Şəfəq Ağacan mayın 1-i Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşları tərəfindən saxlanılıb. O, marixuana satışında ittiham olunur. Mayın 2-sində Xətairon məhkəməsi onun barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçib. 43 yaşlı Şəfəq Ağacan şərləndiyini bildirir. Bugünlük və bu həftəlik bu qədər əziz tamaşaçılar. Yeni həftədə görüşmək ümidi ilə sağ olun, salamat qalın.